Salam, hər vaxtınız xeyir olsun. Hər birinizi xoş gördüm. Bugün sizlərə səhər süfrələriniz üçün rahatlıqla hazırlaya biləcəyiniz ən asan və çox faydalı, tutumlu omlet hazırlayacağam. Omletimiz sadəcə 3 ərzaqdan ibarətdir. Xurma, yumurta və çərəyağı. 8 ədəd xurma, 4 ədəd yumurtadan istifadə etmişik. Yəni, hər yumurtaya 2 ədəd xurmadan istifadə etdik. Xurmanın tunu çıxartdıqdan sonra yumurtanın üzərinə bir qədər duz əlavə edərək çəngəllə yaxşı çalırıq. Tavaya çərəyağı əlavə etdik. Yağ yaxşı sindikdən sonra xurmanı da tavaya əlavə edərək çeviririk. Gördüyünüz kimi bu şəkildə təxminən 30 saniyə xurmanı yağda bir qədər çevirdik. İndi isə xurmanın üzərinə yumurtanı əlavə etdik və tavanın qapağını bağlayaraq gözləyirik omletimiz hazır olsun. Omlet artıq hazırdır. Çox faydalı, ləzzətli bir omlet oldu. Ən əsası da qan azlığından əziyyət çəkən insanlar sizlər də mütləq hazırlayaraq nuş edin. Gün boyu özünüzü çox cümrah hiss edəcəksiniz, həm də canınıza sağlıqlı bir qida olacaqdır. Bugünlük bu qədər. Kanala abunə olmağı, bu gözəl neyməti mütləq dadmağı unutmayın. Gələn videolarda görüşərik. Özünüzə yaxşı baxın, hələlik.